Plzeň şəhəri, Duşan Arena, Mesa Plzne. Bu cür adlandırılır bu arena və UEFA Çempionlar Liqası 3-cü təsnifat mərhələsinin ilk oyunu Azərbaycan çempionu Qarabağ yerli Viktoria Plzeň komandasının qonağıdır. Komandalar artıq meydandadılar və bu oyunda sizinlə həm söhbət mən Pərviz Musayev və həmkarım Elnur Məmmədli olacaq. Uğurlar komandamıza, ümid edək ki, bugün Qarabağ bu arenadan sərfəli nəticə ilə dönəcək və gələn həftə Bakıda keçiriləcək cavab oyunu öncəsi əhəmiyyətli bir üstünlük qazanacaq. Hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. Çempionlar Liqasının qrup mərhələsinə gedən oyun məhz bu maç ola bilər. Hər şeydə, belə deyək, hər şey bu oyundan asılı. Elingem Oels, UEFA nümayəndəsi Yanel Piscanu Rumıniya və beləcə görüş başladı və top meydanın mərkəzindən oyuna Qarabağ futbolçuları daxil etdilər. Hörmətli tamaşaçılar, uğurlar arzulayırıq çempionumuza. Qapı qarşısına ötürmək vaxtında şeyçiləri çıxaraq topu tuta bildi. Maksim Medvedev yan xətt hakiminə etirazını bildirirdi. Onun fikrincə oyundan kənar vəziyyət olmalıydı, amma mümkün olacaqmı? Yetişdi də və çox təhlükəli bir zərbə salındı burada. Kolarjın, Daniel Kolarjın iki bucaq altından zərbə indirdi və gün zərbəsi qazana bildi. Komandası üçün bir daha izləyək. Medvedevin səhvi. Amma mənə belə gəldi. Səhv etmirsə top havada ikən bir növ qövsvari hərəkət etdi və havada ikən bir növ xətti keçmiş kimi görünürdü, amma səhv edə bilərəm. Hər halda yan xətt hakiminə inanaq. O bildirdi ki, topladı. Mahirin zərbəsi, amma yaxşı düşünmüşdü. Uzaq küncə, amma top rəqib oyuncudan meydanı tərk etdi. Baranek. Oxunurdu. Yəni bunu artıq müdafiəçilər oxuyurdular ki, Mahir Mədətov nə edəcək? Onun üçün ötürmə versəydi, bəlkə də daha münasib davam etdirmək olardı. Amma hər halda düşüncəsi də pis deyildi. Azarkeşlərimizi görürük. Hər halda Azərbaycanlı azarkeşlər var. İmarət Fan klubunun yeri gəlmiş Avropadakı nümayəndələri idi və Daniko zərbəsi alınmır. Top meydan sahiblərindədir. Mateo hücumu başlayır və burada topu meydandan çıxaran futbolçu Michel'dir. Reynaldo olmalıdır. Bəli, Reynaldo indi sürəti hesabına və gözəl texnikası hesabına rəqibi çaş-baş saldı. Rəqibin cəmi meydançasına doğru yaxınlaşır. Qapı qarşısına ötürmə, amma Dani üçün Dani düşünmüşdü bəlkə. Bir qədər daha önə ötürmə edilmişdi. Amma geriyə də olsa Reynaldo sürəti hesabına rəqib müdafiəçiləri keçmək gücündədir. Və müdafiə xəttində yalnız Mateo bir qədər gəncdir. Yeri gəlmiş eləmələr alma bilər Viktoriyanın hücumu. Başda qapıya zərbə olacaq. Yəqin iki top. Meydana açıq bir hücum davam edir və indi bir qədər həyəcanlanma yox. Topu meydandan çıxartma və yaxud da irəli vurmaq lazımdır. Nəhayət ki, müdafiəçilərimiz bunu reallaşdıra bildilər. Golle yaxşı kəsdi Kolarjın qabağına. Təhpətə çıxma ehtimalı var idi. Hər şey yaxşı qurtardı. Bir məqamda topa müdaxilə etdi. Kovacic təşkil etmişdi hücumu. Daha sonra Kolarj topa yetişmək üzrə idi və Ansiyago çatışmır Qarabağın. Nə başlayır cərimə meydançasında. İndi bizim bir futbolçumuz yerə yıxılıb. O iddia edir ki, ona zərbə vurulmuşdu. Bu Mahir Mədətovdur və Qarabağ futbolçuları da hakimin öz etirazlarını bildirirlər. Makedoniyalı hakimin qərarı necə olacaq və biz baxırıq hər şey necə baş verdi. Budur. Yoxdur, mən deməzdim ki, zərbə vurmuşdu. Bəli, burada 22 nömrəli oyuncu. Sadəcə top uğrunda, mövqe uğrunda mübarizə idi Baraneklə Mahir Mədətov arasında və indi görək hakimin qərarı nə olacaq. Hakim hamının çəkilməsini istəyir, yalnız kapitan. Dani də onun yanına gəlir. Dani çox danışır, ümumiyyətlə Dani adı da onun xasiyyətidir. İspanca ilə yəqin ki, ansız etirazlarını bildirirdi Makedoniyalı hakimə və ona sakit olmağı tələb etdi onun baş hakimi. Çalışır, ötürmə gəlir qapı qarşısına və top qapıdan aralı keçir. Bir anlıq mən elə gəldi ki, top qapıdan keçdi. Mən də elə bildim, avtaq oldu. Təkrarı Richard Almeida ilə Rəşad Sadırov birgə sanki. Belə deyək, hər halda bu idmançı yaraşmayan hərəkət, yəni bunun vadəsi bu cürdür. Meydan sahiblərinin daha bir təhlükəli vəziyyət. Ano Qarabağın etibarlı müdafiə xətti tekrarına Sarjantan qapı qarşısına ötürmə və budur. Yenə də Maksim rəqibin arxasından harda bəli. Maksim də əslində mərkəz müdafiəçisini sığortalayırdı. Bəli, sığortalayır, düzdür. Rəşad Bədavi. Yaxşı gördü komanda yoldaşlığı bu. Dani'dir. Dani'dən irəli ötürmə, amma qüvvətli alandı və burada qapıcını da rolunu qeyd etmiş. Çempionatı Çexi 13-cü yer tutdu. Viktoria Plzeň klubun futbolçuları topa nəzarət edirlər. Hücum təhlükəli alına bilər. Michel topu ala bilmədi və Bədavi Hüseynov da səhvi o verdi. Hücum davam edir. Qapıya zərbə və top qapıdan aralı keçir. Top qapıdan aralı keçir. Bu cür
bir şeydi. Diyoruz Avrupa Çempionatı da bu cür imkanları elden vermişti. İkinci bombardin 16 gol vurubdu. Ən məşhur oyunçu isə Sparta Praqadan David Lafata olub. Lafatadan yalnız geri qalıb. Yəni burada əslində Türişdiyi bir şey yox idi. Türiş son nöqtəni qoyan idi. Türişə çox yaxşı hücum təşkil olmuşdu. Öz meydanda 1-0 üstünlüyə malikdir. Reynan sahibləri isə hələ ki burada hücumlarına davam etdirirlər. Yenidən Maksim Medvedevin olduğu cinahdan və qapı qarşı top göndərilir. Təhlükəli olacaq. Hücum davam edir Petrujela. Ya bu kimiydi? Agoli idi. Özünü attı topun önünə. Qarabağın Düdülaşla səfər maçını izləyiblər. Hansı nöqtələrin zəif olduğunu çox yaxşı bilirlər. İndi yenidən sol cinahdan Viktoria Pilsen hücumu qapı qarşısına ötürmə. Angoli topu çıxartdı ancaq hücum davam edəcək. Qapıya zərbə top qapının üstündən keçir. Zərbə təhlükəli idi. Amma yaxşı ki çərçivəyə getmədi. Hər şey Gorjavanın sağ cinahı hücumundan sonra başladı. Agoli də bir qədər uğursuz şəkildə topu geri qaytardı və Qraşovskinin zərbəsi. Birinci hissənin statistik Akademiyanın məhsi yetirməsi sağladı. İkinci zərbə meydan sahibləri yerinə yetirir. Tam mövsüm Azərbaycan çempionatında yəni. Amma bir məsələ də var ki, yəni bu epizodu izləyək, bəli, burada fikir verəcəyimi. İrəliyə uzun bir ötürmə var. Reynaldo istiqamətinə, amma mərkəz müdafiəçisi yaxşı oynayır. Top hələ ki bizdədir. Reynaldo'dan qayda pozulur. Muharrem idi ona qarşı çobudluq edilmişdi. Reynaldo indi topladı. Reynaldo görək fərdi bacarıqsını həsil edə biləcəm. Reynaldo'nun ötürməsi, Muharrem topladı. Yerə yıxılaraq dizi üstə yalnız topu meydandan çıxara bildi, amma çox yaxşı imkanı idi. Baxırıq. Topu oyuna daxil etdi. İrəli göndərir Kozaçik və burada Qarayev yaxşı oynadı. Topu rəqibdən aldı. Meydanın rəqibi aid səsinə qayda. Sarı vərəqənin növbəti, sarı vərəqə. Bu dəfə Baranik göstərdi. Baranikin sarı vərəqəsi var idimi? Baranikin sarı vərəqəsi var idi, bəli. Qırmızı. 75-ci dəqiqədə artıq azlıqda qalır Viktoria Pilsen. Cəzalanmışdı və Viktoria Pilsen artıq azlıqdadır. Bundan sonra Qarabağ istədiyi oyunu göstərə bilər. 75-ci dəqiqə, hələ qarşıda 15 dəqiqəmiz var. Və topu alırıq. Qarayev, Richard Almeida və... Belə olmaz, belə olmaz. Yəni çətinliklə alınan topu rəqibə hədiyyə verdi Richard Almeida və bu artıq hesabın açılması ilə nəticələnə bilərdi. Bu isə az öncəki episodun təkrarı idi, hansı ki Viktoria Pilsen'in futbolçusu yerdə qalmışdı. Bəli, burada sağ cinahda boşluğu var və sağ cinahda Medvedev top gözləyir. İndi Mərsəmin istiqamətə ötürmə vermək var. Görə Michel hücumu necə davam etdirəcək? Michel topu Richard Almeida'ya ötürdü. Muharrem top gözləyir. Muharrem istiqamətə, amma belə ötürmə yox. Artıq ötürmənin qarşısını kəsdi Mateo orada. Almeida, ancaq hücumumuz davam edir. Reynaldo'dan gözəl hərəkətlər. Reynaldo qapıya zərbə vurmalı lazımdır. Amma Reynaldo. Hakim bildirir ki, məsələn Reynaldo'nun oğlu top ondan meydan tərk edib. Son təkrarını izləyək. Bu da 1-2. Çox yaxşı keçmişdi. Hətta Mateo'nu da keçdi. Sonra Kubnikov'un qarşısını kəsə bilmədi, amma yox. Top müdafiəçidən məli gəlməkdə. Yəni görünən 5-ci dəqiqə başa çatır. Hesab 0-0'dır. Rəqib azlıqda oynayır 75-ci dəqiqədən etibarən. 10 dəqiqə rəqib azlıqda oynayır. Qarayevin zərbəsi qeyri-dəqiqdir. Hər halda yoxlamaq istədi özünü və qapçı Kozaçika, amma İlqar Qurbanov nəhayət ki, topu təhlükəsiz ondan çıxara bildi. Və ümumiyyətlə elə hücum edəcək, yox topu özü saxlamağa üstünlük verəcək. Çünki artıq hakim əlavə etdi 3 dəqiqədə başa çatmaq üzrədir. Qarabağın bir hücum şansı varmı? Rəşad Sadıqovdan top meydan tərk etdi və bu da son. Oyun yekunlaşır. Çexiyada Pilsen şəhərində Viktoria Pilsen Qarabağ maçında hesab açılmır.